Twitterdə Xocalı ilə bağlı hashtag dünya trendində birinci olub. Bugün Twitterdə sosial şəbəkə istifadəçiləri tərəfindən Xocalı soyqırımının dünyaya tanıdılması, Xocalıya ədalət naminə müxtəlif dillərdə kampaniya keçirilib. Kampaniya çərçivəsində Justice for Xocalı hashtag'ı dünya trendində birinci yer, Xocalı katliamı isə beşinci yerdə olub. Amerika trendində bu hashtag dördüncü, Fransa trendində üçüncü, Kanada trendində isə ikinci yerdə olub. Türkiyə trendində Xocalı katliamı birinci yer, Xocalı soyqırımı isə ikinci yerdə qərarlaşıb. Paylaşımlarda dövlət rəsmiləri və beynəlxalq təşkilatlar işarələnərək bu soyqırım aktına lazımi siyasi və hüquqi qiymət verilməsi vurgulanıb.